Herkesi salamlayırıq. Bizim kök hüceyri əməliyyatlarımız devam edir. Bu pasiyentler bayram qabağı gözel əməliyyat keçirtmək istediler. Öz cansız hüceyrilerine güc güvvet vermək istediler. Ona göre sağlam kök hüceyrileri gözlerine yer etdik. Öz de her iki göze bir pasiyente. Növbədə de pasiyentimiz var. Həm kök hüceyri, həm PRP terapi, yəni kompleks şəklində böyük bir müalicə, böyük bir əməliyyat etdik. İnşallah pasiyentimizə uğurlar, vaxtında müraciət edin. Çox xahiş edirəm. Nə qədər vaxtında müraciət edirsiniz, bir o qədər də heç əməliyyata da ehtiyac olmaz. Sadəcə iğnələrlə sizi saxlayarıq. Burada görmə çox zəif idi, ona görə əməliyyatla müalicəni başladıq. Amma dediyim kimi görmə yüksək olsa, sadəcə iğnələrlə biz sizdə bu görməni ömürlük saxlaya bilərik. Pasiyentimizə uğurlar. Axırıncı pasiyentlerimizi bu hafta ərzində edirik. Bir de sifarişlerimiz olacak yanvarın 8-dən sonra. Bir çox pasiyentler artık yazılıblar. Xahiş edirəm, vaxtında gəlin. Bütün komandaya teşekkür.